Mahur təsnifi, oxuyur ansamblın solisti Məzahir Əliyev. Çeşmey heyvan kimidir? Ta ki senden ayrı düşelaya ruh revan ta ki senden ayrı düşelaya ruh revan gözümün yaşı mənim qəhrəy barayan kimidir bu xətayı düşəli söhbəti vəslindən iraq bağrı büryan kimi gözlər giryan kimdir abam Bilmirəm kim ki sövdü, sən mi məndən, mən mi səndən? Heç bilmirəm kim ki sövdü, sən mi məndən, mən mi səndən? Dolanırıq xeyli vaxtı, sən də gəndən, mən də gəndən. Dolanırıq xeyli vaxtı, sən də gəndən, mən də gəndən. Dolanırıq xeyli vaxtı, sən də gəndən, mən də gəndən. Dolanırıq xeyli vaxtı. Sen de gönder, ben de gönder Kalbimizi rıza rıza Beste hicran güldü bize Kalbimizi rıza rıza Beste hicran güldü bize Gel olak birbirimize Sen de hem de ben de hem de Gel olak birbirimize Sen de hem de Gel olak birbirimize, sen de hem de ben de hem de. Gel olak birbirimize, sen de hem de ben de hem de. Gül üstə şeyh üzüləndə pəncərəmdə lay güləndə gül üstə şeyh üzüləndə oxuyuruq eşqəlində sən də zildən mən də zildən gəl oxuyaq eşqəlində sən də zildən mən də zildən oxuyuruq eşqəlində sən də zildən mən də zildən oxuyuruq eşqəlində sən də zildən mən də zildən Gel olak birbirimize, sen de hem de, ben de hem de.
alalım birbirimize. Sen de hemdem, ben de hemdem, gel olak birbirimize. Sen de hemdem, ben de hemdem, gel olak birbirimize. Sen de hemdem.